Madaciz ətrafındakı hakim yüksəkliklər azad edildi. Ordumuz Cəbrayil Füzuli istiqamətində irəliləyir. Kanalımıza abunə olun ki, bu kimi şad xəbərləri tez-tez sizlər üçün çatdıra bilək. Videonu da maksimum şəkildə bəyənin ki, düşmənlərin kanalımızı şikayet eləmək cəhdləri uğursuz olsun. Oktyabrın ikisində, gecə ərzində və səhər saatlarında cəbhənin müxtəlif istiqamətlərində döyüş əməliyyatları davam edib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Ağdərə istiqamətində qoşunlarımız düşmənin Madagiz ətrafındakı hakim yüksəklikləri azad edib və bu məntəqəni nəzarətdə saxlayır. Cəbrayil Füzuli istiqamətində qoşunlarımız düşmənin müqavimətini qıraraq onu geri çəkilməyə məcbur edib və irəliləməyə nail olub. Murov dağı istiqamətində də əməliyyat şəraiti qoşunlarımızın nəzarəti altındadır. Saat 00:00-dan 07:00-ədək düşmənin 5 zirehli və avtomobil texnikası, 3 hərbi infrastruktur obyekti və xeyli sayda şəxsi heyəti məhv edilib. Əldə edilən digər məlumat əsasən Ermənistandan işğal olunmuş ərazilərimizə gətirilən erməni könüllüləri döyüşlərin gərginliyi və itkilərinin çox olmasından qorxaraq müxtəlif bəhanələrlə döyüşdən imtina edirlər. Döyüşlərdə əldə etdiyimiz uğurlar və müxtəlif istiqamətlərdə hakim mövqeylərin azad olunması Azərbaycan ordusunun şəxsi heyət arasında yüksək döyüş ruhu və qələbə əzmini daha da artırır. İctimaiyyətə əlavə məlumat veriləcək və videolar da təqdim olunacaq.